Bilmiyorum, belki de mənim əlimdə bu belə qaval musiqi alətinə bənziyir. Amma əslində bu çox orijinal səbət növləridir. Bax, hal-hazırda biz qeyri-adi dizaynlı səbət növlərinə keçid alacağıq. Qonağımız isə bütün bunları ərsəyə gətirən Fatimə Məmmədovadır. Xoş gəlmişsiniz Fatimə xanım. Salamlarım sizi. Çox səbətlər var. Çox mənə gəlir ki bu səbətlərin həm də özünə məxsus xüsusiyyəti ondan ibarətdir ki, siz bunu deyəsən kağızlardan hazırlayırsınız, elə mi? Bəli, tamamilə haqlısınız. Necə baş verdi və nə vaxtdan siz bu işlə məşğulsunuz? Əslində bu işlə məşğul olmağa başlamağım sırf təsadüf idi. Mən belə deyim ki, sənətin demək olar bütün növlərinə marağım var. Müxtəlif sahələrə aid əl işləri ilə məşğul oluram əslində. Sadəcə bu, bilmirəm necə oldusa, necə alındısa, yəni buna maraq daha çox artdı. Hobbidən başladı hər şey? Hobbidən başladı, bəli. Hobbidən başladı. Bir də maraqlısı odur ki, yəni burada tullantıdan sənəti adlandırmaq olar bu sənəti. Çünki sırf kağız... Bilirsiniz də, bizə də bir tullantıdan sənət adlı ayrıca sərgilər təşkil olunur. Məmişlər, getmişsiniz orada yoxsa yox? Yox, eləməmişəm. Mən hələ bu işə təzə girmişəm bundan sonra inşallah. Məncə, bu çox maraqlı olar. Yəni, siz demək, bildiyim qədər Fatma xanım, hətta burada birinə baxdım, bax, bu səbət. Mən onu, bəli, məhz göstərmək üçün gətirdim. Bu mənim çox, bəlkə bir 10 il əvvəlki işlərimdəndir. İlk işlərinizdəndir. Burada görürəm, kağızlar deyəsən, uşaqların yazılı dəftərdən, vərəqlərdən ibarət. Bəli, dəftər vərəqləridir və yazılar göründüyü üçün mən bunu gətirdim ki, əl işlərimdə. Görürəm, uşaqların yazılı var. Bəli, uşaqların yazılı var. Bu necə eləmi? Yəni, götürmüşsə o vərəqləri, o... Zolaqlar kəsilir. Zolaqlar kəsilir. Sonra o, bəli, onları çubuq halına gətirirəm. Sonra amma bir çox emal proseslərindən keçir. Çünki rütubətə davamlı olmalıdır, deformasiyaya davamlı olmalıdır. Bunu yapışdırırsınız nəyəsə, kleyinə? Bəli, bəli. Dünən bir usta bunu götürdü əlinə, bir taxta işi ilə işləyən usta. Baxdı ki, hə, istədi bunu əzsin. Yəni, bu əzilmir, demək istəyirsiniz? Yox, yoxlayın. Yəni, birdən əzlər, əzərəm, etət edirəm. Sıxdı. Sıxıram axı. Bəli, sıxırsınız. Bunun gözəlliyi də onun xırçıldamağındadır. Amma, bəli, yəni içinə istənilən qədər çəki qoyasız. Kağızdır, bəli ki, xırtıldamalıdır. Amma dözümlü... Bu kağızdır, değil mi? Hamısı kağızdır. Hamısı kağızdır. Hamısı kağızdır, bəli. Hazırda... Qırmasam rahatlaşan deyiləm. Qırılmayacaq. Ürəyim gələr, əlim gəlməz. Yox, kağız qırılmır axı. Kağız qırılmır. O da var, amma yenə də belə hər ehtimala qarşı. Deyirsiniz, yəni xüsusiyyətləri də odur ki, deformasiya olur. Kağızdır, əlbəttə deformasiya olur, amma əvvəlki vəziyyətinə qayıtdı mı? Qayıtdı. Qayıtdı, bəli. Demək, arxayın olmaq olar da, tutaq ki, bunu götürürsən, nələrsə qoyursan, gəzirsən. Tam arxayın ol Bayaqlarım var. Baxıram burada. Böyük ölçü. Belə bir səbət. Yəni, o ağırlığa dözməyini nəzərə tuturam ki. Bir dənə bunu yanğından qorumaq lazım. Bəlli məsələdə. Qalan məqamlarda ümidləri... Yanğından ümumiyyətlə hər şeyi qorumaq lazımdır yəqin ki. Bu da həmçinin. Bu, biz duran bu... Mən bunu, bəli, gətirdim ki, burada işləyim. Siz işi tamamlayacaqsınız. Deyirəm axı, bu ortada yarım çox qalıb. Yəni... Bu prosesi bizə göstərir, əyəni şəkildə biz özümüz də baxaq görək. Mən də çalışıyorum, siz asistentliyə eləyəm, Fatma xanım, bacardım edəlim. Demək, bayaq soruşduz, çubuqlar bir-birinə keçirdilir. Demək, çubuğun ucunu çəp kəstim. Kəstiyiz. Sonra digər çubuğu götürdüm. Bütün o çubuqları bir-birinə kleyirsiniz. Keçirdirəm, bəli. Baxın, bunun burada boşluğu var da. Yapışqanladım ki, arxayın olun, çıxmayacaq, sökülməyəcək. Bunu bunun içinə keçirdik. Salam, sənə başladıq. Yəni, toxmaq demək bunun... Arxadan və önlən. Demək bunun toxumanın da növləri var. Yəni, cürbəcür. Baxın, burada məsələn, bu bir başqa cürdür. Yəni, bunu buradan belə göstərək ki, bax, belə, düzdür mü? Bəli, bəli, arxadan, önlən, arxadan, önlən. Yavaş-yavaş öyrənirəm, deyəsən. Daha birini edək. Bəli, birini etmək üçün yenə. Yenə ucunu kəstik. Ha, kəstik. Səbir lazımdır, bir-bir oturaq. Çox, ümumiyyətlə, bəli, bəli, bəli. Ümumiyyətlə, sənət dediyimiz səbir istəyir. Yəni, sənətlə məşğul olmaq istəyən adam bəllidir ki, müəyyən səbir sahibi olmalıdır. Keçirdiyi üçün başladıq eyni ilə, arxadan, birinin arxadan, birinin önləndir. Birinin önləndir, bəli. Bu, ən sadə toxumadır. Və toxumanın, məsələn, burada sizə göstərim,
daha dekorativ. Məsələn, burada baxın, ikilidir. Burada elə bir çətindir, burada struktur yoxsa mənə nə gəlir? Bu ondan daha asandır. Bu əksinə, hə? Baxın, o iş naxışdır, məsələn, ortada var. Siz bunu nəzər tutursunuz? Yox, aha, bəli. Ortadakı, bu da maraqlıdır. Burada naxışdır, bu da mənim köhnə işlərimdəndir. Bunu özünüz əyləmisiniz, yoxsa bu da elə hazır rəngli kağıza? Heç biri rəngli deyil. Çox maraqlı kəsə, özü belə əsl bahar yazdır, Yəni, hamısı gördüyünüz... Məsələn, bu göy də yəqin ki, bu həmin silsilədən, onca fərqlidir, da? Bu uşaqların iş dəftərləridir. İş dəftərləri? İş dəftərlərinin kənarında belə yazılı uşaqlar üçün əlvan edirlər. Onları kəsmişsiz götürmüşsünüz. Bəli. Yaxşı, uşaqlar incimirlər, demirlər ki, mama, bizim dəftərimizi niyə haraqlarsınız? Nəticə etibarilə işlənib bu... İşləri artıq misiyasını bitirir. Olur tullantıdan sənətə, nəticə etibarilə. Bu istiqamət, bura da baxmaq istəyirəm. Bu da yəqin ki, şənlik üçün xüsusi səbəbdir. Bu artıq dekor olunmuş halıdır. Və bu... Bunu təqdim eləmək istədim ki, yəni... Arajınal görsənə, eksəsiz. Bu tamamlanacaq, bunun ağzına tam oturacaq. Məsələn, bayaq işçilərdən sual verən nə olur ki, bəs bu uzundur axı. Bunlar qatlanır, hamısı belə... Amma məncə, Fatma xanım, belə də yaxşıdır. Belə maraqlıdır. O, hamısın toxusaz, belə olacaq. Baxış bucağımızdan asıl olaraq, yəni cürbəcə eləyə bilərik. Amma bu tipli səbətlər nədə, orada da gördüm. Yəni, bu sadəcə divara asılmaq üçün. Divar panosu, bəli, əslində fantaziyamızdan, təxəyyülümüzdən asıl olaraq çox sahədə işlədə bilərik. Məsələn, onun stonu üstünə dekor kimi qoya bilərik, içinə şamlar qoya bilərik və yaxud da səməni qoya bilərik bayram, Noruz bayramında. Hətta sizdə bir dənə burada görəm səbət biraz daha yumoristikdir. Bəli, uşaqlar üçün. Uşaqlar üçün animasyon belə bir şey. Bıqlar da var, burada baxırıq onlara. Gəlin, Fatma xanım, bunu bir yekunlaşdıra bilərik mi? Bəli, bunu yekunlaşdıracam, bəlli, amma müəyyən bir müddət istəyir bizdən. Bəlli məsələdir ki, bunun tamamlaması müəyyən bir müddət vaxt alacaq bizdən. Əgər vaxtımız varsa... Vaxtımız deyim də sizə. Bir dəqiqə 50 saniyə. Bir dəqiqə 50 saniyə biz heç nə eləyə bilməyəcəyik. Ona görə də qalır ancaq mənim sizə assistentlik eləməyəm və bir az da hörməyəmiz. Olsun, olsun. Çox sadə. Bunu götürürsünüz, görürsünüz, yapışdırırsınız. Bu proses sadədir. Əsas müşkül olan... Birin arxadan, birin önləndir. Bizdə müşkül olan proses nədir? Bu çubuqlar kənarı, baxın, bunun necə kənar bağlanıb, hörük kimi. Bunun kimi bunu da işləmək üçün, bunlar sonra bir-bir hamısı qalır. Artıqlar kəsilir. Bu burada düz necə durur, bax bunlar? Hə, bunu sonradan kəsirsiniz artıq. Bəli, mən, bəli, baxın, bu artıqların birini kəsəcəm. Digərlər bunlar hamısı uzadılmalıdır. O asıl olacaq ki, siz hansı həddə qədər buna gələcəksiniz? Bəli, hündürlük artıq özümüzdən asılıdır. Bundan sonra bunlar qatlana, bəlli, bax, bu qatladıq, bu qısadır. Bunu burada uzadıram artıq. Batuhan, bunun bir yolu var, özünüz öyrənmişsiniz, yoxsa? Bəli, əslində, sənət elə bir şeydir ki, içinə baş vurduqca, əgər bəllidir ki, insanın içində birazca da maraq, səbir, hövsələ bayaq sizlə var. İmprovizə və eksperimentlər etdikcə yeniliklər o qalır çabərə. Yavaş-yavaş çox şey açıb. Baxın, indi biz, burada əlbəttə ki, mənim işim azdır, əlimdə çox az işim var təqdim eləməyə. Əslində, çox geniş çeşidlər eləmək olur. Əfsus ki, bugün... Batma xanım, mənə gəl ki, bir ayrıca sərgə eləməyin vaxtı çatır. Yavaş-yavaş qoy, bu pandemiya bitsin, post-pandemiya dövründə belə tullantıdan sənətə doğru sərgilərində və digər sərgilərdə sizin əl işlərinizi görmək ümidi ilə sizə uğurlar arz edir. Çox təşəkkür edirəm, mən təşəkkür edirəm, var olun, minnətdaram. Əziz dostlar, görürsünüz, hətta adicə bir tullantıdan, dəftərdən, kağızdan belə əsərlər, belə sənət nümunələri etmək olar. Olur ki, fantaziyalarınıza hədd qoymayın, yaradıcı potensialınızı, bacarınızı hər zaman nümayiş etdirin. Bəlkə də doğrudan üstündə aklınızda böyük bir istedad var. Gələn görüşlərə qədər dostlar, hələlik.